açılıp size dedim de özgü adam yoktu özümüz hiç. Ayakkabını sert giymişim, ona göre bu yana geçerim. Yaxşı ayakkabını sonra giyerim. Mən Sveta xanıma öz təşəkkürümü bildirmək istəyirəm. İsrail ve Azerbaycan arasında dostluk əlaqələri yaradı. Mən onun xayişi ilə gəlmişəm bura. Bir de açıq deyim, mən bu milleti çok sevirəm. Bizim gəlinimiz də Yahudi kızıdır. Heç ondan inciməmişik. Olsun, sonra gəl Afer, olsun. Sonra gəl Afer. Mən German kardeşimizi ona öz dəyərim minnətdarlığımı bildirirəm ki, bu konsertin səbəbkarı, yaradıcısı, sponsoru da belə deyək, ha? O olub, çox sağ olsun. Amma Sveta xanım əsasən odur səbəbkar. Mən onu çox istəyirəm. Thank you.
başkasıyla. İndi hoşbəxtsən, nə bədbəxt, bilmirəyəm, bilmirəyəm, bilmirəyəm. Başkasıyla, indi hoşbəxtsən, yəni.